Vaşinqton Post nəşrində 16 oktyabr tarixində dərc olunmuş "Daha bir nəhəng iqlim konfransı despotik rejimə kömək edir" başlıqlı məqalədə Azərbaycana qarşı yalan, şər və böhtan xarakterli iddialar səsləndirilib. Rəsmi dövlət qəzeti olan Azərbaycan bu iddialara cavab xarakteri daşıyan məqalə dərjedib və orada ABŞ-nin özünün despotik qanıçan simasını nümayiş etdirib, onun Azərbaycana qarşı apardığı qarayaqma kampaniyası sının arxasında hansı səbəblərin dayandığını göstərib. Məqalədə qeyd olunur ki, ABŞ 2020-ci ildə qismən örtüllü apardığı Ermənipərəs siyasətini Azərbaycanın vətən müharibəsində qələbəsindən və öz ərazi bütövlüyünü bərpa etdikdən sonra aşkar formada və daha böyük hücumlarla həyata keçirməyə başlayıb. Anti-azərbaycançı savaşın əsas səngədi isə onun mediyası, xüsusən də Ağevin xidmətində olan Washington Postun dedir. Demokratik partiyanın rupuru, təzyiq aləti olan onların yalanlarını, şər və təhqirlərini yayan bu nəşir barədə ancaq mənfi yönümlü məlumatlar aras gəlinir. ABŞ-nin sabiq prezidenti Donald Trampdan tutmuş bu ölkənin senator, kongressmen, губернаtoruna də həkiminlə insan Vaşinqton Postu feyk xəbərlərin mənbai hesab edir. Yalan, təhqir dezinformasiya materialları çap etməkdə ixtisaslaşan Vaşinqton Postu bu dipli sifarişli yazılar adətən ABŞ Dövlət Departamentində hazırlanır. Elə bu yaxınlarda 60 Konqressinin adından Dövlət Katibi Blinkenə ünvanlanmış müraciət də Dövlət Departamentinin hazırlayıb özü-özünə göndərdiyi müraciətdir. Bu məqalələr, müraciətlər COP29 ərəfəsində ABŞ-nin Azərbaycanə qarşı açdığı informasiya müharibəsinin tərkib hissəsidir. Məqalənin qısa şərhinə verək. Vaşinqton Postun hədəfində həm Azərbaycan dövləti həm də beynəlxalq ictimaiyyət var. Azərbaycan nə də ittiham olunur. Dağlıq Qarabağ anklavını ələ keçirərək etnik erməni əhalisini öz yurdlarından didərgin salmaqda, Dağlıq Qarabağda ermənilərin hüquqi, siyasi və mülki institutlarını məhv etməkdə, ABŞ-nin 60 konqresinin etnik ermənilərin, girovların və hərbi əsirlərin dərhal və qeydsiz şərtsiz azad edilməsi çağırışını iyrənc adlandırmaqda. 20 üç tanınmış erməni siyasi xadimini Azərbaycan da hələ də həbsdə saxlamaqda. Bütün tələblərə baxmayaraq, Ruben Vardanyanı həbsdən azad etməməkdə bir sözlə əsas sual odur ki, nəyə görə Azərbaycan öz ərazi bütövlüyünü və suverenliyini bərpa edib. Bu ağ evi dövlət departamentini o qədər qıcıqlandırır və narahat edir ki, açıq düşmənçilik nümayiş etdirməkdən belə çəkinmirlər. Azərbaycana qarşı bu tipli yazıları sifariş verən digər Mənbə Erməni lobbisidir. Məsələn, dünya üzrə müxtəlif təşisatlarda olduğu kimi, Vaşinqton Postun redaksiyasında da xeyli erməni jurnalist çalışır. Onlardan biri David İqnatyus vaxtilə Davosda Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğan və İsrail prezidenti Şimon Peres arasında qarşıdurmanı alovlandıran şəxs kimi yaddaşlarda qalıb. Azərbaycanə qarşı şər kampaniyasında bir-birini tamamlayan maraqlar şəbəkəsində hazırda Azərbaycanda Həbərdə olan Ruben Vardanyan ailəsinin də xüsusi yeri var. Baydan administrasiyasının Demokratlar partiyasının sevimli simalarından olan Yuseydin rəhbəri Samantha Power həm də separatçı və cinayətkar Ruben Vardanyanın təsibkeşlərindən biridir. Barack Obama'nın ilk prezidentlik dövründə işdən qovulan və himayədarı Ruben Vardanyan tərəfindən həm təsisçisi olduğu Aurora Humanitar Fondunun münsiflər heyətinə seçilən Samantha Power daimi Erməni lobbisinin təsirində olub. Uzun müddət İravanda yaşayan bu adam daimi beynəlxalq tədbirlərdə saxta erməni soyqırımını təbliğ edib. Missiyası Amerika xalqından dünyaya yardım kimi bəyan edilən USAID son bir neçə ildə Ermənistan'a təxminən 3.3 milyard dollar ayırıb və hazırda 22 layihə üzrə dəstək davam edir. Ruben Vardanyan'ın biznes ortağı, Aurora fondunun təsisçilərindən olan erməni milyarder Nubar Afey da Erməni diasporunu Azərbaycana qarşı fəaliyyətə səfərvər edən şəxslərdən biridir. Nə təsadüfdürsə, bu şəxsin də rəhbərliyi etdiyi Moderna şirkəti vasitəsilə Vaşinqton postla uzun illərə söykənən əməkdaşlığı var. Nubar Afeyan özü etiraf edir ki, BMT nümayəndələri ilə görüşərək onlardan COP29-un təxirə salınmasını istəyib. Həmçinin onu da gizlətmir ki, xeyri jurnalist və hüquq müdafiəçisinin COP29-a qatılmasına mane olmaq çün vəsait xərcləyir. Əlbəttə, Vaşinqton postun cəfəng boşboğazlığına əhəmiyyət verməməkdə olardı. Ancaq məsələnin maraqlı tərəfi odur ki, bu gün bütün dünya ABŞ-nin siyasətini qınadığı bu ölkədə keçirilən seçki prosesi planetin hər bir yerində parodiya mənbəyinə çevrildiyi, prezident Bayden isə öz sərgüzəşləri ilə dillər əzbəri olduğu bir zamanda onlar şüşəli evdə oturub gələn-gedənə daşaatmaqda davam edirlər. Baydendən soruşulsa, bəlkə də Azərbaycan adlı dövlətin mövcudluğunu da xatırlamaz. Nəinki dövlətinin siyasətini, heç atdığı addımı da özü müəyyənləşdirmir. Onun qoluna girirlər. İki addım sağa, bir addım sola dön. Bu kağızdakı sözləri oxu deyirlər. Onu Lionid Brejnevə bənzətmək istəsək böyük ədalətsizlik olar. Lionid İliç hər halda Amerikalı həmkarından daha canlı, daha sağlam, daha ağlı başında idi. 4 illik prezidentlik dövrünün 2 ilini okean sahilində is həttə keçirən Bayden digər 2 ilini də dünyanı qarışdırmağa sərf edib. Tarixin onun anlaqsızlığını, hava ilə salamlaşdığını necə xatırlayacağını indidən demək olmaz, ancaq ölkələri və xalqları məhfə sürükleyen qan içən siyasəti, despotik addımları heç zaman unudulmayacaq. Baydenin adı ilə bağlı olan biabrçı miras hələ uzun illər Amerikanı təqib edəcək və onun üçün rəzil damğaya çevriləcək. Əli İraqda, Liviyada Suriyada və digər qaynar nöqtələrdə axan qana batan Bayden bu gün Qəzzada, Livanda baş verənlərin əsas məsul şəxsidir. O və administrasiyası müxtəlif ölkələrdə vətəndaş qarşıdurması yaradıb, minlərlə insanın həyatına son qoyub, ölkələri dağıdıb, sonra Əfqanıstanda olduğu kimi taliyin ümidinə buraxıb qaçıblar. Əhalisinin yarıdan çoxunun miqranta çevrildiyi, həlak olduğu Ukrayna dövlətini və xalqını məfə sürükleyən də məs Bayden və onun administrasiyasıdır. Yəqin ki, bir neçə ay sonra Ukraynanı da Əfqanıstan kimi taleyin ümidinə buraxıb qaçacaqlar. Bəs Bayden necə oldu ki, prezident seçildi? ABŞ tırnaqarası demokratiyasının və tırnaqarası ədalətli seçki təcrübəsinin onilliklərə əsaslanan bu tırnaqarası nailiyyətini sonuncu dəfə 4 il öncə gördük. Səsvermə məntəqələrində seçici bülletenlərində qalib gələn Donald Tramp poçta göndərilən mənşəyi və mənbəy naməlum dırnaq arası səslərlə məğlub edildi. ABŞ-nin son 30 illikdə ən böyük iqtisadi artımına nail olan və kifayət qədər böyük elektorat qazanmış namizədi öz vətəndaşları tərəfindən sarsaq qoca adlandırılan siyasi maryonetə uduzduruldu. Dünyanın ən qalmaqallı seçki qaydalarına və ən qaranlıq seçki təcrübəsinə malik ABŞ-də əsas kimin səs verməsi deyil, əsas məsələ sistemin qutusundan kimin çıxmasıdır. A5 A5-i dırnaq arası demokratiyası məs budur. A5-in idarəçiliyi sistemi ində arzu edilməz namizədin siyasi nüfuzunu yox, birbaşa həyatını hədəfə götürüb. İnformasiya terroru, bütün hüquq sisteminin hücumu, ard-arda arda məhkəmələr fayda vermədi və sonda fiziki terror vasitələri işə düşdü. Donald Tramp ona qarşı törədilən hər 3 terror cəhdinin arxasında Ağevin qara planlarının dayandığını bildirir və bunu faktlarla sübut edir. Kosmosdan Marian çökəkliyinə dək hər bir nəzarətdə saxlayan ABŞ-nin təhlükəsizlik strukturlarının istintaq orqanlarının 2 ay ərzində törədilən 3 terror hadisəsinin sifarişçilərini hələ də dırnağı arası müəyyənləşdirə bilməməsi Tramp'ın etimadlarının real fakt olduğuunu təsdiqləyir. Üstəlik, 1-ci sui-qəsdən sonra ABŞ Məxfi Xidmətinin rəhbəri xanım Kimberly Chitlin nümayəndələr palatasının nəzarət komitəsinin keçirdiyi dinləmələrdə müəmmalı çıxışından sonra qanun vericilərin onu istəfaya çağırması və xanımın növbəti gün istifa verməsi məsələsinin arxasında çox ciddi məqamların durduğunu deməyə tam əsas yaradır. A5D-də seçkiləri nə qədər saxtalaşdırsalar da, Baydenlə qələbənin mümkünsüzlüyünü anlayan sistem ortaya Kamala Harrisi çıxarmaqla saray çevrilişindən belə çəkinmədi. Harris partiya daxili ilkin seçkilərdə belə iştirak etmədi. Bu prosesə qatılsaydı, yəqin heç ik beşliyə belə düşməyəcəkdir deyə Azərbaycan qəzetinin məqaləsində qeyd olunub.